Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Avropa İnsan Hakları Məhkəməsi bugün Rafiq Tağının həyat yoldaşının şikayəti üzrə qərarında konvensiyanın 2-ci maddəsinin pozuntusunu tanıyıb. Məhkəmənin qərarına əsasən, hökumət ərizəçiyə mənəvi zərər əvəziyə 12 min, xərç və məsrəflərə görə 2 min avro ödəyəcək. Xatırladaq ki, Rafiq Tağı xüsusilə İslam dini ilə bağlı tənqidi fikirləri ilə tanınırdı. Onun müəllif olduğu Şərq-Qərb Araşdırmaları adlı silsilə məqalələrin dərc olunmasından sonra, 2006-cı ildə İranda barəsində dini ölümü fətvası verilmişdi. Rafiq Tağının qətli ilə bağlı istintaq 2013-cü ildə cinayətkarların müəyyən edilməsi mümkün olmaması əsası ilə dayandırılmışdı. Milli məhkəmələr ərizəçinin istintaqın dayandırılması ilə bağlı qərarından verdikləri bütün şikayətləri rədd etmişdi. Ərizəçi, yəni Rafiq Tağının həyat yoldaşı konvensiyanın 2, 10 və 13-cü maddələrinə əsaslanaraq dövlətin onun həyat yoldaşının yaşamaq hüququnu qorumaması qətl edilməsi ilə bağlı cinayət araşdırmasının səmərəsiz olmasından və ərinin məhz nəşirlərə görə hədəf alınmasından şikayət etmişdi. Sputnik Ermənistanın yaydığı məlumata görə Ermənistan Müdafiə Nazirliyi Naxçıvanla həmsərhəd Dərələyəz mahalının Xaçik kəndindəki ərazisini satın alacaq. Sahəsi təxminən 70 kvadrat metr olan keçmiş nasos stansiyasının binası və onun ətrafındakı torpaq sahəsi Müdafiə Nazirliyinin tabeliyinə veriləcək. Məlumatlara görə Areni Ağsaqqallar Şurası bu barədə qərar qəbul edib. Böyük Britaniyanın Birmingham şəhərində keçirilən ATƏT Parlament Assambleyasının sesiyasının son iclasında Gürcüstanlı deputat Nikolas Samxaradze Azərbaycanlı və Ermənistanlı deputatların Tiflisdə görüşünün təşkil etməyə hazır olduğunu bildirib. O deyib ki, sülh dialoqunun təşviqi məqsədi ilə Azərbaycanlı və erməni həmkarlarımızı Tiflisdə qəbul etməyə hazırıq. Cənubi Qafqazda sabitlik və əmnamanlığın əhəmiyyətindən danışan Samxaradze bölgədə sülhün təmin olunmasında Gürcüstanın sabitləşdirici rol oynamağa hazırlığını ifadə edib. Xatırladaq ki, Samxaradze Gürcüstanın ATƏT Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəridir. O, Parlament Assambleyasının sesiyası çərçivəsində qurumun Demokratiya, İnsan Haqları və Humanitar Məsələlər üzrə Komitəsinin sədri seçilib. Böyük Britaniyanın baş naziri Boris Johnson istifa verib. Məlumatı İngiltərənin ITV telekanalı yayıb. Xatırladaq ki, bundan əvvəl Johnson hökumətinin 57 üzvü istifa verib. Onlar arasında maliyyə və təhsil nazirləri, katiblər və köməkçilər də var. Ermənistanın baş naziri Nikol Paşinyanın oğlu Aşot Paşinyan təhsil aldığı akademiyadan qovulub. Erməni kivlərinin yaydığı məlumata görə Aşot Paşinyan dərslərdə iştirak etmədiyi üçün təhsil aldığı Ermənistanın Dövlət İncəsənət Akademiyasından qovulub. Məlumatlara görə o, il başlayana cəmi 3 gün dərsə gedib. Erməni kivləri Aşotun atasının taleyini təkrarladığını yazıb. Belə ki, Nikol Paşinyan da təhsil aldığı dövrlərdə o dövrün iqtidarında narazı olduğu üçün təhsil aldığı universitetə getmirmiş. Bu arada Nikol Paşinyan bugün hökumətin iclasında bildirib ki, Ermənistan və Türkiyənin xüsusi nümayəndələri iki ölkə arasında hava nəqliyyatı ilə yük daşımalarının həyata keçirilməsi barədə razılığa gəliblər. Paşinyan deyib ki, hal-hazırda Ermənistanın departamentlərinin Türkiyənin müvafiq idarələri ilə işləməsi çox vacibdir, çünki müqavilələrin icrası həmin işdən asılıdır. Nikolin vəzifəsi isə koordinasiyalı şəkildə işləməkdir ki, əldə edilmiş razılaşmaları tez bir zamanda həyata keçirə bilsin. Rusiya Moldova tankerini raketlə vurub, məlumatı Odessa hərbi administrasiyasının sözçüsü Serhiy Bratçuk yayıb. O bildirib ki, Odessa vilayətinə növbəti hava zərbəsi zamanı Su-30 təyyarəsindən 2 KH-31 raket atılıb. Raket göyərtəsində dizel yanacağının qalıqları ilə ekipajsız ərazi dənizində üzən Moldova bayrağı altında Millennial Brit tankerinə düşüb. Hadisədən sonra gəmi yanmağa başlayıb. Тащим вдоль борта, пока не можем поднять на палубу.
Ve sonda iyulun 8-ci olan havakta məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçici şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-24, gündüz 31-36, Bakıda gecə 22-24, gündüz 33-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 50-55% olacaq. Azərbaycan rayonlarında əsasən hava yağmursuz keçəcək, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacaq, qısa müddətli yağış yağacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-23, gündüz 33-38, dağlarda gecə 8-13, gündüz 18-23 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.